Bu o 2 dənə qırmızı baş daxili araşdırma Şamil, daxili araşdırmanın rəisi Şamil. O birisi qırmızı baş qırmızı şifir. 2 dənə qırmızı şifir evlər. Biri Şamilindir, ikisi eynidir də, eyni proyektdə tikilən evlərdir. Biri Şamilindir, biri Akifindir. O daxili araşdırmanın biri rəisidir, biri mavinidir. Və odur. Üzbəüz o dedim mən öz saytımda deyirəm ki, üzbəüzdə 25-ci komandanın rəisi Elnurundur. O birisi şeyindir. İndi gedəyin o yandan, mən sizə o yandan tam dəqiqliyi ilə hamısını göstərəcəm. Bunlar yiyintilərdə iştirak edənlər, ev satılıb, hamısı dövlət deyir. Balansındadır, bəli, bax, kaçalkalara baxın o başlar. Bir dənə baxın zəhmət olmasa, bax, kaçalkalar. Bax, görürsünüz, dövlət neft şirkətinin kaçalkaları. Bu ərazi hamısı, mühafizə olunan ərazi. Neft şirkətinin mühafizə olunan zolağıdır. Bax, bir zaborlardır, bax, hamısı eyni zabordur, bax. Bunlar hamısı demirəm, bu tikintiləri bulunan. Ərazidə yığılan pullar hər ayın biri, ikisi. Hər ayın biri, ikisi. Bu Rəşad Atin evidir, ikinci komandanın rəisi. Bayıl təhlükəsidir, Bayılda yerləşən ikinci komandanın rəisi. O hər ay, hər ay. O hər ay, deməli, qırmızı ev. Bu hər ay 10 min manat, bunlar şey verirlər. Paket. Paket yox, şeyə verirlər. Kollegiyada, kollegiya olur. Bax, bu da Rəşadın evidir, bax. Bu, sürüklərdir, villalı. Gedək indi o tərəfdən üzü bu yanı çəkək, özün görəsən. Bax, bu şəhərciklər, bu şəhərcik hamısı, bax, bunların öz qara əməlləri ilə tikdirdiyi evlərdir. Rəşad Əliyevə, kollegiyada, çeliz öz mavinlərin əliyinəli, mavinlər yox, orada pul yığanları var da, müəyyən pul yığan adamlar var orada, onların əliyinə pullar yığılır kollegiyada. Yəni, kim ki Rəşadla tam sıx münasibətdə olan adamlar var. Babı ne budur, babı ərazilərdir, evin proyektinə qədər, içinin proyektinə qədər, deyim, tuvaleti harada yerləşir, yataq otağı harada yerləşir, qapının girişi hardadır, bakın çənin qoyulması hardadır. Yəni, hamısını deyib, subut olaraq onun evin içində qədər görsünə bilərəm. Çünki mən kiməyəm ki, mən o evin içində olmuşam. Yəni, o evin tikilməsində yəni, olmuşam. Biz elə bilmişik ki, qanunu evlərdir hamısı. Akasa sonradan baxın, yolumuz sağ tərəfində baxın. Bax, burada hamısı kaçalkalardır. Sağ tərəf, sol tərəf, hamısı kaçalkadır. Arxa tərəfləri bax, arxa tərəflər hamısı kaçalkalardır. Arxa tərəflər hamısı kaçalkadır. O tərəfdə hamısı kaçalkadır. Bax, o başda. Bərinə şəhərcik yaradıblar. Bilirsiniz, mən bu neçə vaxtı, 5 aydır bu qanunsuzluqla mübarizə aparıram. Tək başına düşmüşəm bu qanunsuzluqla. Çünki mənim başıma oyun açdılar. Necə oyun açdılar? Mənə qarşı olan haqsızlıq olaraq mən iş tələb eləmişəm də. Mən nə demişəm? Deməmişəm ki, mənə bu villadan birini verin, mənə bu torpaqdan verin. Mən 11 il haqq təmiz, saf işləmişəm. O uşağıma 1 qram haram pul yedizdirməmişəm. Onda hamısında da bilirəm, iştirak edirəm. Gələndə gördünüz də, polis də buranı mühafizə eləyir, bu ərazini, bu ərazini neft şirkətinin əməkdaşları da mühafizə eləyir. İndi əməkdaşlar yoxdur, ancaq mənim Ruslan Cəlilov saytıma girib baxa bilərsiniz, orada YouTube saytıma. Orada mən bunu polis mühafizəni qapıya qoymuşdular. O mühafizəyə görə, o mühafizəni də başı ağramışdı. Rəşad Əliyevin də mən bildiyimə görə ora-bura dartıb başını ağır, çox ağır. Ondan sonra, hə, yox, ləğv eləməyiblər. Burada mühafizə fırlanır, bunu ləğv eləyə bilməz. Yox, qapının ağzına, yox, indi pikapda fırlanırlar. Pikaplarda fırlanırlar, Mitsubishi pikaplardan. Onlar mühafizə elə ərazini. Yəni, əsas məntiq olur ki, bu ərazi, bugünkü gün bu ərazi balansda olan ərazidir. Amma versinlər buranı əlillərə də qoyub, tiksinlər əlillər. Əlillər bizim üçün, bizim balalarımız üçün çalışıblar da. Bu həyatda bugünkü gün biz burada rahat gəzirsə bu əlillərin zəhməti var da. Onu işıqlandıran bizim jurnalistlərimizin zəhməti var. Onlar gələ basaq, bunu birini döydüz, İdraki Abbasov, oradan bir dənə birim var idi. Onu da döydüz, Emin nə bilim, hansı jurnalist idi. Onu da, bu dəfə də bu iki dənə jurnalisti basın döyün, bunları döyün. Sonra da, yox, indi bir olsun, məni basın döyün, mənə təziklər, məni hədəliyirlər, məni aləmin Saskov bizdə mənə torba tikir, olmaz axı belə. Ya, məndə çoxdan yaranıb, mən bunu demişəm, mən bunu öz
YouTube-da da deyirəm, canlıya da çıxmışam ki, mən bugünkü gün Azərbaycanda mənə qarşı olunan təzyiqlər Rəşad Əliyev tərəfindən və onun quldur dəstəsi, o xüsusi mühafizə, xüsusi xidmət orqanlarının əlləri ilə torba tikməkmi, bu o vaxtı yaxşı işləyən idisə bunu MTN-də saxlayardılar da. Bunu MTN-dən qovlanmışdı, özü də ağır maddələrlə. Bunun atası qədim, Rəşad Əliyev qədim Naxçıvanda Naxçıvan Torqun rəisi olub. Rəşad Əliyevin atası qədim kişi. Qədim kişi nəyib? Öz Vayntokda yiyinti ilə 10 il iş aldı. Öz öz buğaltirini, qadını 10 il sroka göndərdilər, türməyə göndərdi. Özü 2 ildən sonra çıxdı türmədən. Bu yaxşı, bunu araşdırın da. Bunun atası türəmşik olub, dövlətin əmlakını yiyib. Bugünkü gün bu özü dövlətin əmlakını yiyir. Özünə villalar tikir, özünə evlər tikir, özünə şeylər xısıda şeydə Xaçmazda özünə şeylər tikib, donuz saxlayır, nə bilim, inək saxlayır, nə bilim, qoyun saxlayır, özünə kənd təsərrüfatı yaradır, xaricdən inəklər gətirir, hələsi 5000 manatda. Bu, deməli, prasuşkalar var, mikrofonlar var, kameralar var, gizli kameralar köynələrdə, hansı ki, onlar ancaq məxsuslar, yəni xüsusi xidmət orqanlarına. Bu daxil təhqiqat kimdir? Onlar cinayət araşdırandılar, yox. Onların ki, anca nə dərdi? Kimsə tutdular, pul aldılar. Mən demişəm axı, o pulu mən alıb verirdim onlara. Mən özüm şəxsən. O adamlar baxırsa, o adamlar özləri də çıxıb bizdən əlaqə saxlaya bilərlər. Yəni, mən o şeyləri etiraf eləmişəm. Mən yazmışam ölkə başçısına, xanıma, cənab, xanım, Mehriban xanımıza, vilayət cənab Vinayət Eyvazova, ondan qabaq cənab Ramil Yusubova yazmışam ki, xahiş edirəm, kömək edirəm, bu cinayətlər baş verir və ona görə mənə təqib eləyirlər. Yəni, mənə hədələyirlər, məni, bugünkü gündə mənə Ceynəmatan rayon qəsəbə sahə rəisi, bugünkü mənə birbaşa təhlükə şeyinə götürüb. Yığır yanına əməliyyatçıları, gəlir mən tərəfə, başlayır məndən torba dikməyə, mənə deyirsən, müqeyyət ol, sənə mən tədbirimi görəcəm, mən sənə qoyacam içəri, nəm, necə, mən sözün düzünü demişəm. Bunların bütün alətləri var, daxil təhqiqatda olan, bir dənə yoxluyun da araşdırın, o qədər adam var, mən kiməm ki, mən durum araşdırım. Mən deyirəmsə, araşdırın, yoxdursa mənə cəzalandırın.